Dünya məhrumiyyət yeridir. Biz bir yerə gedəcəyik, oranın adı cənnətdir. Orada məhrumiyyət yoxdur. Orada elə bir şey yoxdur, mən istəyəm olmayan. Cənnətdə belə şey yoxdur. Buna mənim dəlilim Quran ayəsidir. Buyurur, ləhum fiha fakihətun və ləhum mə yəddəun. Növbə növ meyvələr və ürəkləri istəyən hər şey orada var. Yəni də belə bir şey yoxdur ki, nədənsə adam məhrum olar. Onda o cənnət olmaz. O aləm belə bir aləmdir ki, orada heç bir məhrumiyyət yoxdur. Ürəyindən nə keçir? Bir an beynindən nə keçdisə hazırdır qabağında. Cənnət belə bir yerdir. Buyurur, elə neymətlər yaratmışam, nə göz görüb, nə qulaq eşidib, nə kiminsə xatirəsindən, zehnindən keçib o şeylər. O ki, Quranda Allah danışır, bağ var, bostan var, çay var, arx var, o bilirsiniz nədir? O şeylər ki, biz başa düşə bilərik onu yazıb, o cənnətin yüzdə biridir. O şeylər ki, dünyada oxşarı var, onların adını çəkib. Amma həqiqət tamam başqa şeydir. Cənnət elə bir yerdir, gedib elə bağın içində olasan, ağacın altında dincələsən. O şeylər ki, bizim ağlımız başa düşə bilir, Allah da bizim dilimizdə məcburdur onu o dildə deyə, sadə dildə, başa düşdüyümüz dildə. Amma cənnətin həqiqətini insan başa düşməz orada nələr var. Orada məhdudiyyət yoxdur. Amma buralarda məhdudiyyət var bu dünyada. Məhrumiyyət var. Birinin pulu var, o birinin yoxdur. Birinin boyu ucadır, o birinin yox. Biri gözəldir qiyafəsi, biri çirkin qiyafədədir. Birinin elmi var, birinin yoxdur. Bu məhrumiyyətlər bu dünyanın qayda qanunudur. Amma Allah buyurur, darıxma. Burada səni nədənsə məhrum eləmişəmsə, orada o məhrum elədiyimin əvəzini şəxsən sənə verəcəm. Burada nədənsə məhrum eləmişəm, orada onun əvəzini neçə qat sənə qaytaracaq. Sən bu məhrumiyyətlərə sadəcə bir şey istəyirəm ki, razı ol da, 50 il ömürdə razı ol. 50 il ömürdə razı ol. Nəyin yoxdur bax, nəyin yoxdur. Başqasında var, səndə yox. O yoxduları yaz bir yana, Allah çox sağ ol. Bu yoxdulara görə təşəkkür edirəm sənə. Razıyam yoxdur. Razıyam, olmur heç olmasın. Mən bilirəm ki, sən məni elə bir yerə aparacaqsan ki, orada yoxdur söhbəti yoxdur. Orada hər şey var, ürəyimdən nə keçsə orada hamısı var. Burada indi hərədə bir şey yoxdur, məndə də filan şey yoxdur. Onda var, lap yaxşı, məndə yoxdur. Mən razıyam olmamağına. Allah hamısının əvəzini verəcək. Bir neçə gün adam xəstələnir, Allah da az qalır adamın başına dolansın. Bir xəstə ah çəksə zikir savabı yazaram. Ah çəkməyinə savab yazaram, filan şey filan. Yəni Allah hər şeyin əvəzini insanlara qat-qat artıqlı ilə ödəyir. Bu dünyada biz nə qədər qalacaq ki, burada olmayan şeylərin o qədər əhəmiyyət verib dərdini çəkək. Qorxulu yuxu görmüsünüz? Qorxulu yuxu. Mən görmüşəm neçə dəfə, yəqin ki, siz də görmüsünüz. Adam yuxuda elə bilir ki, həqiqətdir. Ürəyi adamın gəlir boğazına, oyanır görürsən ki, sən demə, o heç nəymiş yalanla, yuxuymuş bu. Boş şey. Ayılırsan, desən, nə yaxşı bu yuxuymuş, bu qorxulu şey olsaydı mən dözə bilməzdim. Bax, eyni ilə dünya həyatı belədir. Ənnas niyamun, ələl-əsəlam buyurur. İnsanlar yuxudadılar, öləndə ayılacaqlar. Bütün bu bəlalar, müsibətlər var dünyada. Biz elə bilirik, bir realdır. Orada ayağa qalxanda insan elə biləcək qorxulu yuxuydu. O xəstəliklər, o məhrumiyyətlər, bəlalar ki, dünyada var idi, eyni ilə yuxu kimidir. Nuh peyğəmbərdən soruşdular ki, ömrü necə görürsən, bir peyğəmbər ki, 1000 ildən artıq yaşamışdı, deyir elə bir qapıdan bir evə daxil olub, o bir qapıdan çıxırsan. Bir an keçib gedir bu, bir an. İndi bizə çox gəlir, cavanlar başa düşmür, burada cavan uşaqlar çoxdur. Amma mənim məsələn, indi özümü biraz yaşlıların siyahısına yazsam, mən artıq bu yaşda başa düşürəm ki, yox, səndinə çox böyük bir müddət görmüş, mən də cavan olanda elə bilirdim, çox çəkəcək. Laf yaşlı adamlar daha yaxşı nəsihət eləyə bilərlər bizi ki, ömrünü görərsən, baxar deyə bir yarım saata, 20 dəqiqə, 10 dəqiqə insan bəzən elə bilər ki, ömrü gəldi, ötdü, keçdi. Bütün ömrünü təxminən canlandıra bilər gözündə. Buna görə dəyməz, heç çox narahat olasan, özü öldürəsən. Abdullah, Əbdülməlik ibn Mərvan, bilirsiniz nə qədər zalim adam idi. Əbdülməlik ibn Mərvan əhl-i beyt düşməni idi. Əbdülməlik ibn Mərvan o taxta çıxmaq üçün nə qədər zülm eləmişdi. Nə qədər insanlara
zülm eləmişdi, indi can verir, ölür İbn-i Mervan. Yanında diyanıblar soruşurlar ki, necə sən indi can verən vaxtı? Quran ayəsi oxuyur. وَلَقَدْ جِئْتُمُونَا فُرَادَ كَمَا خَلَقْنَاكُمْ Onlar bizə tərəf tək gələrlər, yaradanda onları tək yaratmışıq və əldə elədiyi var dövlətlər özlərindən arxada qalar. Bu ayələrdən oxudu. Sonra bu ayəni oxudu. Vəl aqibətü lilmuttəqin, xoş aqibət təqvallarındır. İndi can gəlib bura dirənib, o insan ki taxta çıxmaq üçün nə qədər qan töküb, zülm eləyib, haqqı tapdalayıb, o insan can verir, can verəndə deyir, dedi ki, ey kaş bir ölü yan olardım ki insanlara heç bir hakimiyyətim olmazdı mənim. Amma bu qədər haqq boynumda dünyadan köçməzdi. Həmin söz çatır, bir ölü yan var idi Əbu Cazım adında. Ona söz çatır, deyir şükür olsun o Allaha ki, şahları elə yaradıb ki, axırda bizim kimi ölü yan olmaq istəyirlər. Amma biz ölü yanlar öləndə şah olmağı arzulamırıq. Əsas məsələ budur ki, öləndə nə arzulayacaqsan? İndidən elə onu arzula. Ölən məqamda nə arzulayacaqsan? İndidən diriliyində onu arzula. Bir neçə gün hökumətə görə insanlar var, nə qədər cinayət edir. Bəhlul gəldi, Harunun taxtında oturdu. Bəhlula giriş azad idi saraya. Gəldi, Harunun taxtında oturdu. Nəzarətçilər gəldilər, gördülər, Bəhlul oturub xəlifənin taxtında. Nə qədər elədilər, sala bilmədilər onu. Oturub, baxır cəmata. Gəldilər, qamçı ilə filanla vurdular, döyə-döyə düşürdülər onu. Düşürdülər, oturdu otağın bir küncündə ağlayır. Bu ağlayan vaxtda xəlifə girdi içəri, dedi nə olub, dedilər bəs bu taxta oturmuşdu, biz döyə-döyə saldıq onu yerə. O istəyir Bəhlulla ürək-dirək versin ki, ebi yox, çox narahat olma filan, deyir ki, mən onu ağlamıram, öz günümü ağlamıram, sənin günü ağlayıram. Mən bir neçə dəqiqə zülm taxtında oturdum, bu qədər mənə qamçı dəydi. Sən bir ömür bu taxta oturmuşsan, gör sənə nələr dəyəcək orada. Gör sənin başına nə oynasacaqlar orada. Və həqiqət də budur, həqiqətən də belədir, insanın bu dünyada yaşadığı müddət olduqca qısa müddətdir, olduqca az bir müddətdir. Və insan gərək özünü buradakı olan məhrumiyyətləri qəbul eləməyə hazır eləyə. İmam Hüseyn ağanın əzəmətindən danışırlar nə idi? O günün altında uzanmışdı, quru dodaqlarla, deyirdi, ilahi rizəm bi qəzaik. İmam Hüseyn riza məqamına görə, mən əxlaq kitablarına baxdım, gördüm ən ali dərəcələrdən biri ki, insan ora çata bilər, o da riza məqamıdır. Riza da nədir? Allahdan gələn hər şey deyəsən baş üstə, razıyam, çox sağ ol, təşəkkür edirəm. Bax, belə yanaşırsan. İnsan öz-özünə təkrar eləyər. Kimdəsə bir şey görəndə öz-özünə deyir ki, bax, məndə bu yoxdur, onda var. Amma şükür Allaha ki, yoxdur. Çünki sən belə deməsən, şeytan gəlib qulağıva deyəcək, bax, onda var, səndə yoxdur. O et səndən artıq adamdır, amma ona verib sənə verməyib. Onu o deməmiş, sən görən kimi, deyirəm, bəli, bunda var, məndə yoxdur. Və dərhal da deyirəm, Allah, təşəkkür edirəm ki, yoxdur. Razıyam olmadığına. Yoxdursa deməli bir məsləhət var, deməli bir xeyir var. Qərb fəlsəfəsinin ən böyük eybi budur ki, qərb insanı təbiətin əsiri eləyib. İslam istəyir insanı təbiətin əsarətindən nicat versin. İnsan təbiətinə qələbə çalsın, insan nəfsinə qələbə çalsın və burada olan məhrumiyyətləri insan könül xoşluğu ilə qəbul eləsin.